Yəni görək ki, nəsə İsa İsayev ringə dəvət olunur. Artıq idmançılar ringə çıxıblar və bir qədər sonra mübarizəyə start veriləcək. İsa İsayev qeyd edim ki, Baku Fires klubunu təmsil edir. Elnur Zeynalov isə Rabitə İdman klubunun nümayəndəsidir. Və 64 kg çəki dərəcəsində artıq sonuncu döyüşdür bu. Hər iki boksçu fəaldır. Elnur Zeynalov daha çox sol əllə zərbələr indirir. Və təbii ki, sol axay boxçuların zərbələrini müəyyənləşdirmək, onun məhz zərbələrinin qarşısında blokla almaq çox çətindir. Və indi fikir verirsinizsə, İsa İsayev də bu cür çətinliklə üzləşir. Hələ ki, Elnur Zeynalov çox fəaldır, düzdür. İsa İsayev Baku Fires boks klubunu təmsil edir, ancaq rabitəçi də fikir verirsinizsə, rəqibindən çəkinmir və daim rəqibini ringin künclərinə sıxmağa çalışır. İndi İsa İsayevdən 2 dəqiq zərbə, daha bir zərbə və Baku Fires təmsilçisi fikir verirsinizsə, üstünlüyü artıq ələ almağa başlayır. İlk raundda görək hansı idmançı hesabda irəli çıxacaq. Son həmlələri nəzərə alsaq, İsa İsayev daha fəal görünür, onun zərbələri daha effektli alınır. Birinci raund başa çatmaq üzrədir və bəli, indi nəticələrə nəzər salaq. Hazırda Elnur İsayev, Elnur Zeynalov daha doğrusu hesabda geridədir. İsa İsayev məhz sonradan fəallığı nəticəsində 6-4 hesabı ilə irəli çıxıb. Ancaq bu elə də böyük üstünlük deyil, çünki qarşıda 2 hissə var, 2 round var və bu vaxt ərzində hər iki idmançı görüşün taliyini dəyişə bilər. Fasilə ərzində məşqçilər təbii ki idmançılara öz tapşırıqlarını verirlər və idmançılar da bu tapşırıqları ringdə yerinə yetirməyə çalışırlar. Zərbələr
Elnur Zeynalov'dan. Rabit Əkidin açı. Fikirlərsinizsə ikinci raundda ilk raundda olduğu kimi çox fəaldır. Və rəqibin indi ringin küncünə sıxışdırıb ona zərbələr indirir. İsa İsayevi çox çətin vəziyyətə saldı Elnur Zeynalov. Və bu cür davam etmək təbii ki çox çətindir, çünki idmançılar bu cür tempdə mübarizəni davam etdirə bilməzlər fiziki cəhətdən. İndi daha təcrübəli olan boksçu hər halda döyüşün qalibi olacaq. Həm qüvvətli zərbələr indirməyə, həm də təbii ki, rəqibin zərbələrindən yayınmağa çalışırlar. Məlkin, cəranıqda qeyd etmək lazımdır ki, çox yüksək tempə gedir mübarizə. İsa İsayev indi rəqibinə bir zərbə indirə bilir, ancaq yəni ikinci raundda biz Elnur Zeynalovun üstünlüyünü söylə bilərik. Bəli, ikinci raund başa çatır. Nəticəyə nəzər salaq. 7-9 hesab artıq 7-9-dur. 2 xallıq fərqi qoruyur hələ ki Baku Fires təmsilçisi. Təkrar görüntülər hazırda sizə nümayiş etdirilir. Təbii ki, Elnur Zeynalovun daha çox zərbi indirdiyini söyləsək də, çox güman ki, İsa İsayevin indirdiyi zərbələr dəqiq olub və bunun hesabına məhz hesabda hələ ki üstündür. Üçüncü raunda üstün daxil olacaq İsa İsayev. Boksçudan qüvvətli zərbələr, ancaq İsa İsayev sanki daha dəqiq zərbələr indirir. Elnur Zeynalov çox çalışır, çox fəaldır, ancaq zərbələrin dəqiqliyində İsayevin üstünlüyünü sezmək olur. Zərbələr indirməyə çalışır, ancaq işe verirsinizsə bu loqda çox yaxşı təsir bağışlayır rəkib İsa İsayev və zərbələri dəqiq olmur. İsa İsayev indi zədələnir və ona görə indi tibbi yardım göstəriləcəyimi və ya bəli, mübarizəni sanki davam etdirməyə hazırdır İsa İsayev.
Hər iki maçında qüvvətli zərbələr İsa Əsayevin müdafiədəki çıxışını qiymətləndirmək lazımdır. Əmir Zeynalov da hücumda çox fəaldır. Görək bu görüşdən hansı boksçu qalib olacaq, sanki İsa Əsayev daha fəal oldu. İndi biz yekun nəticəni biləcəyik. İlkün xallar hazırda hesablanır. Hər iki boksçu həqiqətən də qələbəyə layiq mübarizə apardı. İsa Əsayev 14-10 hesabı ilə üstün olur. İndi 75 kilogram çeşid dərəcəsində ilmançılar ringə dəvət olunurlar. Rabit idman klubunun daha bir təmsilçisi Emil Əhmədov qırmızı küncdən ringə daxil olacaq və Şirvan təmsilçisi Pirverdi İbrahimov